Koronavirus pandemiyası dönemində ayrı-ayrı ölkələrdən sahibkarlar birbaşa ünsiyyətdə olmasalar da əməkdaşlığı davam etdirirlər. Müasir texnologiyaların köməyi ilə əlaqələr inkişaf etdirilir. Azərbaycan sahibkarları ilə Özbəkistanın ixracatçı təşkilatları arasında onlayn formatda keçirilən biznes forumda buna xidmət edir. Forumda çıxış edən Özbəkistanın Azərbaycandakı səfiri Bahrom Aşrafxanov deyib ki, rəqəmsallaşmaya meyl etməyən şirkətlər yaxın bir neçə ildə yox olmaqla üzləşə bilər. Bu baxımdan iş adamları yeni şəraitdə uyğunlaşmalıdır. Bugün onlayn işləməyən şirkətlər yaxın 3 ildə bazardan kənarda qalmaq riski ilə üz-üzə qala bilər. Koronavirus pandemiyası zamanı işlənmək və inkişaf etmək istəyən şirkətlər rəqəmsallaşmaq məcburiyyətindədir. Çünki pandemiya özünün mənfi təsirini birbaşa sahibkarlara göstərir. Bu baxımdan bugünə olan məlumata görə Özbəkistanın 88 şirkəti Azərbaycanda keçirilməli olan 12 sərgidə iştirak etməliydi. Hazırda yaşanan vəziyyət buna imkan vermir. Bütün dünyada 3000-dən çox tədbir ləğv olunub. Bilirik ki, şirkətlərin sərgilərdə iştirakından çox şey asılıdır və bu sərgilərdə iştirak etməmək biznesmenlərə ciddi ziyan vurur. Zənnimcə, hər iki ölkənin şirkətləri üçün bu platforma tam uyğun olacaq. Made in Uzbekistan Online forumunun açılış sessiyasında hər iki ölkənin nazirliyi, agentliyi və şirkətlərini təmsil edən nümayəndələr iştirak edib. İlk dəfə təşkil edilən forum Özbəkistanın məhsulları ilə tanış olmaq, eləcə də Azərbaycanlı və Özbək sahibkarlar arasında yeni biznes əlaqələri qurmaq üçün səmərəli platforma hesab olunur. Forum koronavirus pandemiyasının iqtisadiyyatın müxtəlif sahələrinə təsirini yüngülləşdirməyə kömək etməklə yanaşı, istər Azərbaycanda, istərsə də Özbəkistanda pandemiya şəraitində biznesə dəstək verəcək. Əminliklə deyə bilərəm ki, Made in Uzbekistan online platforması həm Azərbaycan, həm də Özbəkistandan olan şirkətlərə yeni əlaqələr qurmağa imkan verəcək. Qarşıdakı günlərdə bir sıra Azərbaycan şirkətləri də foruma qatılacaq və bu müzakirələrin əməkdaşlıq nəticələnməsinə təsir edəcək. Bu əməkdaşlıq post-pandemiya dövründə də iqtisadiyyata öz töhfəsini verəcək. Biznes forum çərçivəsində 9 iyun qida sənayesi və kənd təsərrüfatı, 10 iyun maşın qayırma və dağ mədən sənayesi, 11 iyun yüngül sənaye, 12 iyun tarixində isə elektrotexnika sahələri üzrə iki tərəfli görüşlər keçiriləcək. Forumda Özbəkistanın ixrac yönümlü məhsullarının 57 istehsalçısının, eləcə də Azərbaycanın 60-dan çox sahibkarlarının iştirakı planlaşdırılır. Bizim üçün Azərbaycan dayanıqlı tərəfdaş hesab olunur. Əməkdaşlığın potensialı böyükdür. Azərbaycana idxal olunan malların 40%-ni xalça və toxuculuq məhsulları, digər 40%-ni isə hazır trikotaj məhsulları təşkil edir. Planlarımızda katalog vasitəsilə onlayn satış həyata keçirmək var. Bu katalog bugün istifadəyə veriləcək. Logistikanın çətinləşdiyi dövrdə poçt vasitəsilə mallarımızı ixrac etmək fikrimiz var. Bundan əlavə Azərbaycanlı həmkarlarımızla pambıq tekstil klasterləri barədə təcrübəmizi bölüşməyə hazırıq. Onlar bu barədə çox maraqlanırdılar. Çünki bunun olduqca böyük töhfəsi var. Və bu klasterlər vasitəsilə tekstil sahəsi pambıq məhsullarına birbaşa çıxış əldə edib. Onlayn forumda yeni əməkdaşlıq imkanları müzakirə olunub. Sahibkarlar konkret təkliflər səsləndiriblər.